Təsəvvür edin ki, yolda hərəkət edirsən, yol üstü nəsə almaq üçün avtomobili saxlayırsan, gəlib görürsən ki, avtomobilində cərimə yazılıb. Bəli, düz eşitdiniz. Son zamanlar paytaxt küçələrində hərəkət edən sürücülər bu hallarla tez-tez qarşılaşırlar. Səbəblərini əməkdaşımız Vüsal Lalayev araşdırmağa çalışıb, gəlin izləyək. Salmaq üçün köşkdə saxladım. Və mənə cərimə yazılır 40 manat. Şikayətçi Ramil Lalayev deyir ki, paytaxt ərazisində yol kənarına fəaliyyət göstərən kioskların birindən su almaq üçün avtomobilini saxlayıb. Bir neçə dəqiqədən sonra isə sürprizlə rastlaşıb, cərimələnib. O deyir ki, köşklərin hamısı dayanacaqların önündə qurulub. Ərazidə avtomobil saxlayıb düşmək olmur. Avtobusların hərəkətinə mane olmaq adı ilə cərimə yazılır. Köşkləri avtomobillər ərazisində yaradılır. Yəni biz sormaq üçün, yəni hardan suyumuzu ala bilərik ya? Saxlayırsan 40 manat cərimə gəlir. Paytaxt küçələrində hərəkət edən bir çox sürücülər bu halla qarşılaşdıqlarını bildirirlər. Vaxtı olmamalıdır burada. Bunu burada qoyacağın bizə ziyan, onların özünə xeyirdir. Qapı açıb bağladı qırma. Nə salma düşə bilirsən, ay kirəndə desəm biraz qabağa gəl, başa düşməyir. Ekspert Elməddin Muradlı deyir ki, avtobus dayanacaqlarında ticarət köşklərinin olması doğru deyil. Bu kimi köşklər dayanacaqlardan ən az 15-20 metr kənarda quraşdırılmalıdır. Bunun hansısa formada həlli yolu tapılmalıdır. Cib şəkili qoyursa, bir-iki maşın dayanmaq üçün də imkan yaradıla bilər. Yox, yaradıla bilmirsə, o köşk orada yalnız sürücülərə yox, dayanacaqdan istifadə edən sərnişinlərə xidmət eləyəsi olacaq. Artıq qanuna edilmiş dəyişikliyə əsasən bu cür qayda pozuntuları avtomatik rejimdə xüsusi texniki vasitələrlə də aşkarlanır. Sürücülərin diqqətinə çatdırmaq istəyirik ki, hər hansısa bir xidmətlərdən yararlanarkən bu qaydalardan unutmasınlar. Məsələ ilə bağlı aidiyyəti quruma da müraciət etdi. Bakı Şəhər Ticarət və Xidmət Departamentindən bildirildi ki, sözügedən köşklər 2011-2013-cü illərdə dislokasiyalar üzrə yerləşdirilib. Vüsal Lalayev, Bəkir Həşimov, Space Xəbər.